Salam, hər vaxtınız xeyir. 11-ci sinifin sınaq izahı ilə davam edirik. 39-cu sual. Yayın sərtliyinin vahidinin beynəlxalq sistemdə əsas vahidlərlə ifadəsi hansıdır? Gəlin ilk olaraq biz Hukkanın riyazi ifadəsini yazaq. F bərabərdir KX-ə. Buradan bizdən K-nı, yəni sərtliyi istəyir. K bərabərdir F bölünsün X-ə, yəni qüvvə bölünsün uzanmayan. O da bərabərdir. Newton atsaq edir. Kiloqram vurulsun metr bölünsün saniyənin kvadratı. Metr də burada qalxır yuxarı vurulsun metrə. Metr ixtisar gedib qalır. Kiloqram bölünsün saniyənin kvadratına. Cavab edir D variantı. 40-cı sual. Masa üzərində sürüşən M1 cismi ilə səth arasındakı sürtünmə əmsalı 0.5 olarsa, bu cismin təcilinin modulunu hesablayın. İlk olaraq gəlin biz təcilin düsturunu yazaq. Təcil bərabərdir F əvəzləyici bölünsün sistemin kütləsi. Bu da bərabərdir. Gəlin ilk olaraq biz qüvvələrə baxaq. Deməli, bizim birinci cismimizin kütləsini verib bizə 2 kq. Bu cismimizə cismlə səth arasında yaranan hərəkətin əksinə bir sürtünmə qüvvəsi təsir edir və ikinci cismimizə də bu aşağı doğru kütləsini veribdir 3 kq. Aşağı doğru bir M2J-lik ağırlıq qüvvəsi təsir edir. Yəni ilk olaraq biz bu iki qüvvənin hər ikisinin ayrılıqda hesablasaq, ilk olaraq sürtünmə qüvvəsini yazaq. F sürtünmə bərabərdir üfüqi müstəvidə olduğundan bu bərabərdir m-nü n-ə. O da bərabərdir m vurulsun m-j-yə, daha doğrusu m1j-yə. Bu da bərabərdir. M1-imizi bizə 2 kq vurulsun. M-imiz 0.5 vurulsun. Sərbəst sürtünmə təcili də 10-dur. Bu da bərabərdir 10 Newtona. M2J isə bərabərdir kütləsi 3-dür vurulsun 10-dan. O da bərabərdir 30 Newtona. Bu M2J ağırlıq qüvvəsi cismin bu istiqamətdə dartır, yəni aşağı doğru dartır. Buradan da görürük ki, qüvvələr əks istiqamətdədir. Qüvvələr əks istiqamətdədirsə biz əvəzləyicini tapanda böyük qüvvədən kiçik qüvvəni çıxırıq. 30 çıxılsın 10-a. Sistemin də kütləsi bu 2 kq buradadır, 3 kq buradadır. Cəmi eləyir 5 kq. O da bərabərdir 20 bölünsün 5-dən 4 metr bölünsün saniyənin kvadratını almış olaraq. Cavab eləyir B variantı. 41. Kütləsi M bərabərdir 60 kq olan yükü bloklar sistemi vasitəsilə tarazlıqda saxlayan F qüvvəsi modulunu hesablayın. Deməli, eyni ipdir, eyni ipdə də eyni gərilmə yaranır. Yəni burada F-sə eyni iplə yuxarı doğru getsə, gəlsək. Burada da F qüvvəsi bu cismi yuxarı doğru dartır. Həmçinin yenə iplə gedirik. Burada da yenə bir F qüvvəsi bu cismi yuxarı dartır. Gəlirik yenə eyni iplə. Burada da bir F qüvvəsi cismi yuxarı doğru dartır. Həmçinin burada da bir F qüvvəsi yuxarı doğru dartır. Bu cismə yuxarı doğru 4F-lik bir qüvvə təsir edir, bərabərdir. Aşağı doğru isə buna bir ağırlıq qüvvəsi, yəni mg təsir edir. Bərabərdir mg. Buradan F-i tapsaq, F bərabərdir. Kütləni veribdir 60, J10 bölünsün 4-ə. Bu da bərabərdir 60-dan 4 gedəndə elir 15. O da bərabərdir 150 Newtona. Cavab edir B variantı. 42. Yer səthindən müəyyən hündürlükdən sərbəst düşən 2 kg kütləli cismin ikinci saniyənin sonunda kinetik enerjisi potensial enerjisindən 4 dəfə çoxdur. Bu cismin tam mexaniki enerjisini hesablayın. Deməli, biz Y-tanın düsturunu yazanda Y-tan bərabərdir. Y kinetik üstə gəlsin, Y potensial şəklində yazırıq. İndi bizə şərtdə deyir ki, kinetik enerji potensial enerjidən 4 dəfə çoxdur. Buradan biz potensial enerjini tapsaq, o zaman Y potensial bərabərdir. Y kinetik bölünsün 4 olar. Cisim sərbəst düşdüyü üçün biz buradan kinetik enerjini rahat şəkildə tapa bilərik. Y kinetik bərabərdir. mv kvadratı bölünsün 2-dir. Bu da bərabərdir. M vurulsun sərbəst düşmədə sürət JT hasilinə bərabər olur. Bölünsün 2-yə. İndi yerinə qoyub hesablasaq, Y kinetik bərabərdir. Kütləni verib 2 vurulsun. Sərbəst düşməmiz 10 zaman 2 kvadratı bölünsün 2-yə. Buradan 2-lər ixtisar gedir. Burada eləyir 20, 20-nin də kvadratı eləyir 400 joule. Deməli, kinetik enerjini tapdıq, 400 joule. Potensial enerjisi ondan 4 dəfə azdır. Yəni 400 üzərinə gəlsin. Bu 4 dəfə az eləyəndə eləyəcək 100, o da bərabərdir 500 joule. Cavab eləyir D variantı. 43-cü sual. F bərabərdir 20 Newton dartı qüvvəsinin təsiri ilə rüzgati bərabər sürətlə hərəkət edən cisim üzərində sürtünmə qüvvəsinin 5 metr yolda gördüyü işin modulunu hesablayın. İlk olaraq gəlin baxaq görək bu cismə hansı qüvvələr təsir edir. Bu cismə sola doğru bir F sürtünmə qüvvəsi təsir edir və bir də bu cismə sağa doğru bir F qüvvəsi təsir edir. Bu da müəyyən bucaq altında olduğundan biz bu F qüvvəsini reaksiyalarına ayırmalıyıq. Deməli, yuxarı istiqamətdə F qüvvəsinin bir F toplanılır. Üfüqi istiqamətdə isə bir Fx toplananı olur. Bizdə şərtdə rüzgati bərabər sürət hərəkət dediyindən burada deməli sürtünmə qüvvəsi dartı qüvvəsinin bərabərdir. Və cism üfüqi müstəvidə hərəkət etdiyi üçün biz burada dartı qüvvəsinin üfüqi toplanandan istifadə edirik. Çünki şaquli toplananla bu cismin ağırlıq qüvvəsi bir-birini tarazlaşdırır. Ona görə sürtünmə qüvvəsi ilə üfüqi toplananı bir-birinə bərabər götürürük. F sürtünmə bərabərdir Fx-a. Bu da bərabərdir. Fx-in açılışı isə burada görürük ki, bucağı bitişik katetdir. Bucağı bitişik katetdə bizə kosinüs alfa ilə tapılır. O zaman F vurulsun kosinüs alfaya. O da bərabərdir. F-i veribdir bizə 20. Kosinüs alfamız 0.8. O da bərabərdir 16 Newtona. İndi biz işi tapa bilərik. A bərabərdir F sürtünmə vurulsun S-dən. 16 vurulsun yol verib bizə 5. O da bərabərdir 80 joule. Cavab edir D variantı. 44-də hansı cihaz vasitəsilə riyazi rəqəmsal X periodunu təyin etmək olar? Bunun üçün gəlin biz 3 olaraq periodun düsturunu yazaq. 2pi vurulsun cücətdə L bölünsün J. Burada 2pi də sərbəst düşmə təcildə, planetdə də sabitdir deyə periodla uzunluğun asılılığına baxarıq. Burada da uzunluq olduğundan, yəni L uzunluqdur. Biz uzunluğu nə ilə ölçə bilərik? Burada verilənlərdən təbii ki, hədd keçlə ölçə bilərik. Cavab olur A variantı.
45-ci sual. Harmonik rəqs edən cismin koordinatının zamandan asılı qrafiki verilmişdir. Rəqsin periyodunu və ya rəqsin amplitudunu müəyyən edin. Amplitud cismin tarazlıq vəziyyətindən ən uzağa getdiyi məsafədir. Bu da buradan gördüyünüz kimi, yəni ən təpə nöqtələrin olduğu məsafədir. Bu da 3-dür. Amplitudumuz 3-dür. Periyodumuz isə 4 amplitud qiymətinə bərabərdir. Yəni 1, 2, 3, 4. Yəni dalğa tamamlamalıdır. 1,4 getməlidir. O da 8 saniyəyə düşür. Deməli periyodumuz 8-dir. Amplitudumuz 3-dür. Cavab olur C variantı. Gəmidən dərinliyi 6 km olan dənizin dibinə suda yayılma sürəti 1500 metr/saniyə olan ultrasəs siqnalı göndərilir. Bu səs siqnalının göndərilmə və qəbul olunma anları arasındakı vaxtı hesablayın. İlk olaraq gəlin biz buradan 6 kilometri metrə çevirək, çünki vahid olaraq metrlə verilibdir. 6000 metr. Buradan belə məsələlərdə biz S bərabərdir. V-də bölünsün 2 düsturundan istifadə edirik. Buradan biz zamanı tapsaq, eləcə 2S bölünsün V-yə. Bu da bərabərdir. 2 vurulsun, məsafəni veribdir. 6000 metr bölünsün, sürətimiz isə 1500 metr/saniyə. Burada 1500-dən 6 ixtisar getsə 4, 4 dəfədə 2, 8 saniyəni almış olaraq. 47-ci suala baxarıq. Harmonik rəqs edən cismin impulsunun proyeksiyasının zamandan asılı qrafiki verilmişdir. Bu cismin kinetik enerjisinin zamandan asılı qrafiki hansıdır? İlk olaraq onu deyək ki, enerjilərdən heç biri belə məsələlərdə qrafikin mənfi hissəsində olmur. Ona görə burada biz A variantını, B variantını və Y variantını çıxırıq. Qalır C ilə D variantı. Burada görürük ki, impuls sinus qanunundan dəyişir. İmpuls hansı qanundan dəyişirsə, kinetik enerji də həmin qanundan dəyişir. Yəni impuls sinus qanunundan dəyişəcəkdir. O da elə C variantı. Baxarıq 48-ə. 48-də suda üzən cisimlərin sıxlıqlarının nisbətini hesablayın. Burada biz düstur olaraq rho cisim bölünsün rho maye, o da bərabərdir V batan bölünsün V cisim düsturundan istifadə edəcək. Deməli, birinci cisimimizə baxaq. Bunu biz sıxlığını rho 1 olaraq götürək. Rho 1 bölünsün rho maye bərabərdir. Batan hissəsi V-dir. Cismin özünün həcmi isə 2V-dir. Buradan V-lər ixtisar getsə, rho 1 bərabərdir. Rho maye bölünsün 2-yə. İkinci cisim üçün biz yenə bu düsturu hesablasaq, eləcəkdir. Buna rho 2 deyək. Rho 2 bölünsün rho maye bərabərdir. Batan hissəsi yenə V-dir, amma cismin öz həcmi 3V-dir. Buradan da yenə V-lər ixtisar getsə, buradan olaraq ki, rho 2 bərabərdir, rho maye bölünsün 3-ə. Bizdən də bu ikisinin nisbətini istəyir, yəni rho 1 bölünsün rho 2-yə. Bu da bərabərdir. Bölüb ixtisar eləyəndə qalacaqdır 2-də 3 cavab eləyir C variantı. 49. Hidrolik maşında sahəsi 50 cm² olan kiçik porşuna təsir edən qüvvə 80 Newtondur. Tranzit halında sahəsi 200 cm² olan böyük porşuna təsir edən qüvvənin qiymətini hesablayın. Biz bilirik ki, hidrolik maşında təzyiqlər bir-birinə bərabərdir. Buna əsasən biz düsturları yazsaq, F1 bölünsün S1 bərabərdir, F2 bölünsün S2. Qiymətləri yerinə qoysaq, birinci qüvvəni veribdir bizə 80 Newton bölünsün, sahəsi 50, o da bərabərdir, F2 bölünsün, da yazdım F-ini, neysə, 200-ə. Buradan F2-ni tapsaq, F2 bərabərdir, 200 vurulsun 80 bölünsün 50-yə. Bu 200-lə də 50 getsə qalır 4, 4 dəfədə 8 edir 320 Newton. Cavab edir A variantı. 50-ci suala baxarıq. 27 dərəcə Selsi temperaturda 4 litr həcmli balondakı 0,2 mol ideal qazın təzyiqini hesablayın. İlk olaraq gəlin biz buradan çevirmələr eləyək. Çünki vahidlərdə, məsələn, burada Kelvin olaraq verilib, dənizin litrdə çevirməliyik. Deməli, T bərabərdir buradan. 27 dərəcə Selsini Kelvinə çevirəndə eləyəcəkdir 273-ün üstə 27 gələndə eləyəcək 300 Kelvinə. Burada həcmi çevirəndə 4 litr veribdir. 4 litrimiz də bizdə. 4 vurulsun 10 üstün -3 metr kubu edir. Getdik. İndi bizə nə istəyir? Təzyiq istəyir. Biz burada PV bərabərdir nÜRT düsturundan istifadə edirik. Buradan biz təzyiqi tapsaq, P bərabərdir nÜRT bölünsün V yazılarıq. Bu da bərabərdir. Nü verib bizə 0,2 vurulsun, R 8-li vurulsun, temperaturu çevirdik 300-lü bölünsün, həcmimiz isə 4 vurulsun 10 üstün -3-dür. Buradan 4 ilə 8 ixtisar getsən, qalır burada 2. Bu 2 sıfırla da bu 2 sıfır getsə, qalacaq o zaman 2 dəfə 2 4, 4 dəfə də 3 12. 12 bölünsün 10 üstün -3-ə, 10 üstün -3 qalxır yuxarı eləyəcəkdir. 12 kilo Pascal. Cavab edilir Y variantı. Sabit temperaturda ideal qazın daxil enerjisinin onun kütləsində asılı qrafiki hansıdır? Biz burada daxil enerjinin U bərabərdir 2-də 3. M bölünsün M vurulsun RT düsturundan istifadə edirik. Burada M sabitdir, R sabitdir, T sabitdir. Bu zaman daxil enerji kütlədən düz mütənasib asılı olur. Cavab edilir A variantı. 52. Verilmiş kütlədə ideal qazın izobar genişlənmə və izobar qızma prosesləri üçün eyni Venn diaqramında uyğun ifadələri müəyyən edin. İzobar genişlənmədə izobar olduğuna P bərabərlik konusunda genişlənmədə isə təbii ki temperatur artacaqdır. Həmçinin izobar qızmada izobar deyirsə həcm sabitdir. Qızma da olduğundan yenə temperaturumuz artacaqdır. İndi getdik. Birincidə deyir ki, qazın sıxlığı azalır. Qazın sıxlığı rho bərabərdir M bölünsün V-dir. Burada görürük ki, burada təzyiq sabitdir. Temperatur artır. Temperatur artırsa həcm də artacaqdır. Həcm artırsa bu zaman sıxlıq azalacaqdır. Ona görə birinci elə 1-ə aid olur. İkinciyə keçirik. İkincidə qazın sıxlığı dəyişmir. Bu ikinci proses üçün keçərlidir. Çünki verilmiş kütləli deyirsə kütləmiz sabitdir və həcm də sabitdirsə, iki dənə sabiti bir-birinə böləndə üçüncü də sabit eləməlidir. Yəni sıxlıq da sabit olmalıdır. Ona görə ikinci də buna aiddir. Qazın temperaturu artır. Hər iki prosesdə gördüyümüz kimi temperatur artır. Ona görə 3 buna aid olur. Qazın təzyiqi dəyişmir. O da burada yazmışıq ilə birinciyə aid olur. Deməli 1 4 2 3 cavab edir Y variantı. 53-ə baxarıq. Açar sözlərdən müəyyən ardıcıllıqla istifadə edərək mətni tamamlayın. Açar sözlər verilibdir. Sıxlığı mayenin sıxlığından
Cismin müəyyən hissəsi mayaya batmaqla onun səthində üzürsə, deməli sıxılı mayenin sıxlığından kiçikdir. Cismin sıxlığı mayenin sıxlığından kiçikdir ki, o mayenin üzündə üzür. Sıxılı mayenin sıxlığının mayenin daxilində ixtiyari vərnişozu bir-birinə bərabər olanda maye daxilində üzür 1-dir. Mayədə üzən cismə təsir edən Arximet qüvvəsi ağırlıq qüvvəsinə bərabər olur. 2. Sıxılı mayenin sıxlığından əgər böyükdürsə, o zaman cisim mayədə batır. Mayədə batmış cismin çəkisi onun vakuumdakı çəkisindən Arximet qüvvəsi qədər az olur. Yəni, P bərabərdir mg - F Arximet üstürünün hesabları.